Hər vaxtınız xeyir olsun YouTube kanalı izləyicilərim. Bugün mən sizə Abşeron rayonu Zabrat qrupundan Üzü Məhəmmədliyə gedən yolun üzərində yola yaxın 2.2 sot torpaq sahəsində 2 mərtəbəli həyət evimizi sizə təqdim edirəm. Evin qiyməti 145 mindir. Sənəd evində torpağında kupçasıdır. İpotekaya yararlıdır. Təmirlidir. Birinci mərtəbə istifoldu, monolitdir. Solda qonaq otağı yerləşir. 200 kvadrat metrdən ibarətdir. Tikili sahəsi bir yataq otağıdır və evin mətbəx hissəsidir. Mətbəxidir. Sanitar qovşağı yerləşir. İki ailə rahatlıqla yaşaya bilər. Çünki ikinci mərtəbədə də sanitar qovşağı yerləşir. Keçirik evin ikinci mərtəbəsinə. Bir mərtəbəsinin koridorundayıq. Ara kəsmə monolitdir. Bütün birinci mərtəbəsi də, ikinci mərtəbəsi də monolitdir. Yenə bir geniş otaq yerləşir. Ümumi 5 otaqdan ibarətdir. İkinci belə yataq otağıdır. Üçüncü yataq otağı. İstilik sistemi burada amma kombidir 5-ci mərtəbədə. Geyim dolabıdır. Evin təzədən belə ikinci sanitar qovşağıdır. Duş kabinə yeri quraşdırılıb. Təcili satılır sənəd kupça. Qiymət 145 min. Real alıcıya endirim olunacaq, səhifədən gələn alıcıya təcili satılır.